Mordadın 11-də Hüseyin Cabir Ənsari Moskovada səfərdə olub. Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Bogdanov, İranlı həmkarı Hüseyin Cabir Ənsari və İraq Xarici İşlər Nazirliyi başçısının müavini Nizar Xeyrallı ilə üçtərəfli görüş keçirib. Tərəflər Suriyadakı böhranla bağlı mütəxəssis səviyyəsində vəziyyəti müzakirə ediblər. Hüseyin Cabir Ənsari Rusiya Müdafiə Nazirinin müavini Aleksandr Fominlə də görüşüb. Qeyd edək ki, Mordadın 11-də Amerika Prezidenti Donald Trump Rusiya, İran və Şimali Koreyaya qarşı yeni qadağalar haqqında qanunu imzalayıb.